Ümumiyyətlə COP29-a hazırlıq dövründə də biz bilirdik ki, Azərbaycana qarşı hətta COP-dan öncə belə həyata keçirilən bəzi bu antikampaniyalar davam edəcək. Xüsusilə COP29-un Azərbaycanda keçirilməsi qərarı bir sıra böyük dövlətlər tərəfindən, Fransa-dır və digər ölkələr tərəfindən həzm oluna bilmir və bunun fonunda biz bu təzyiqlərin bundan sonra da daha artacağına biz buna hazırıq və bunu bilirik, bunu gözləyirdik. Lakin bugün əfsuslar olsun ki, xüsusilə Amerikanın, Fransa bu artıq bir ənənəvi forma alıb, Fransa bugün açıq aydın olaraq Ermənistanı dəstəkləyir və bu artıq bütün beynəlxalq ictimaiyyət tərəfindən hətta deyərdim ki, həm qəbul olunub, anlayırlar, həm də artıq Fransanın bu cür bəyanatlarına bir fikir verilmir. Lakin Amerikanın və digər beynəlxalq təşkilatların yenə də güya həmin o ermənilərin erməni irsindən bağlı məsələ, güya Ermənistana qaçqınların geri qayıtması ilə bağlı məsələnin qaldırılması yalnız və yalnız yenə də həmin dövlətlərin bugün bu regionda zəif olan, heç bir müstəqilliyi olmayan bir ölkənin öz proksi bir ölkəsi kimi qəbul edərək öz şəxsi maraqlarını, öz milli maraqlarını burada tətbiq etməkdən ibarətdir. Çünki bugün artıq beynəlxalq ictimaiyyət də yaxşı anlayır ki, bugün Azərbaycan öz ərazi bütövlüyünü təmin etmiş və Azərbaycan ərazisində yaşamış və bugün də o yaşamaq arzusunda olan istənilən digər millətlərin nümayəndələrinin bizim konstitusiyamız çərçivəsində yaşamasını təmin etməyə hazırdır. Lakin həmin insanları hər hansı bir qaydada qaçqın adlandırmaq, güya onların hüquqlarının pozulması və xüsusilə ali orqan olan AŞPA-da bunun qaldırılması bu bilavasitə yenə də bir siyasi təzyiqdir. Lakin əgər 3 il, 4 il bundan öncə həmin siyasi təzyiqlərin, necə möhtərəm cənab prezident qeyd etdi ki, bildirdi ki, bizə qarşı sanksiyalar da tətbiq olundu və genişləndirilməsi ilə bağlı fikirlər var idi. Lakin onlar məğlubiyyətə uğradılar. Bugün beynəlxalq ictimaiyyət, dünya ictimaiyyəti bəzi ölkələrin səsləndirdiyi bu cür fikirləri dəstəkləmir. Bugün təkcə dünya beynəlxalq təşkilat kimi AŞPA və yaxud BMT üzərində qurulmayıb. Bugün digər böyük beynəlxalq təşkilatlar da var və bugün onların fikrini ifadə edən böyük təşkilatlar Azərbaycanın mövqeyini dəstəkləyir. Çünki Azərbaycanın mövqeyi bugün yalnız və yalnız beynəlxalq hüquqa əsaslanaraq öz ərazi bütövlüyü çərçivəsində təhlükəsizliyini təmin etmək və milli maraqlarımıza xidmət edən xarici siyasət həyata keçirməkdən ibarətdir.